Elçi Sadıqlı apellyasiya məhkəmə işində iştirak etdiniz. Bir hüquqşünas kimi nə deyə bilərsiniz bu vaxtda? Məhkəmə prosesi haqqında, ümumiyyətcə gedən məhkəmənin. Ümumiyyətlə, baş verən hadisələr haqqında adam söz deməyə artıq söz tapır. Yəni, elə bir hala salıblar ki, hüquq mühafizə orqanlarını, məhkəmə sistemini. Aparılan işlər baş vermiş hadisələrin mahiyyətinə uyğun, adekvat olmur. Məhkəmədə həm o vəkilinin verdiyi ifadədən, həm özünün verdiyi ifadədən məlum oldu ki, Elgizi 4 gün müddətində qanunsuz olaraq saxlayıblar. Başqa ərazidə tutublar. Tutan adamlar yox, başqa belə deyək ki, istintakçıların nəzarəti altında ondan ifadə alıblar, nə bilim, nə eliblər, heç bir sübut növü olmadan İnzibati Xatalar Məcəlləsinin 2 maddəsi ilə buna 30 sutka həbs qəti imkan belə deyək, tədbir kəsiblər. Bunların hamısı hesab edirəm ki, Azərbaycan hüququna, Azərbaycan dövlətinin adına, Azərbaycan hökumətinin adına şərəf gətirməyən hallardır. Məsələnin mahiyyətindən məlum olur ki, Elçinin saxlanılması qardaşının Avropada apardığı hərəkətlə bağlıdır, dediyi sözlərlə bağlıdır. Mən bir insan kimi, bir vətəndaş kimi bu günlərdə Qurban Məmmədovun dövlətə ünvanladığı müraciətə qoşulmaq istəyirəm. Həmin müraciətdə çox gözəl məsələlər ortaya qoyulmuşdu ki, ümumiyyətlə zoru zorla həll eləmək olmaz, zoru qanun şəklində həll eləmək lazımdır. Bizim Avropada fəaliyyət göstərən həmin uşaqlar ifadələrində hüquqa zidd olan ifadələr işlətsələr də belə, amma ölkədə baş verən məsələlərin mahiyyətini düzgün əks etdirirlər. Və o hansısa qardaşın Avropada olan fəaliyyətinə görə digər bir qardaşın Azərbaycanda saxlanılması dövlətə yaraşan bir hərəkət deyil, hakimiyyətə yaraşan bir hərəkət deyil. Yəni bu baxımdan mən istəyərdim ki, bizim hakimiyyətimiz, bizim dövlətimiz, şəxsən cənab prezidentimiz İlham Əliyev bu məsələləri xüsusi olaraq nəzarətə götürülsün. Xüsusi olaraq insanların bu şəkildə tutulması, bu şəkildə şərlənilməsi, bu şəkildə mühakimə edilməsi hallarına son qoyulsun. Hüquq mühafizə orqanlarına bu şəkildə əlahəttə səlahiyyət verilməsin. Çünki araşdırmaq da mümkün olmur. Yəni, verilən 4 vəsaitdən heç biri təmin edilmir. Vəsaitlərdə çox açıq şəkildə yazılırdı ki, şəkillər təqdim edildi məhkəməyə ki, bu şəkillər hansı şəraitdə çəkilib, o şəkildə harada tutulub, necə tutulub, tutularkən həm də diskə təqdim edildi. Apellyasiya məhkəməsinin hörmətli hakimi bunu onunla əsaslandırdı ki, biz bu işə sırası baxmalıyıq və bu məsələləri araşdırmaq üçün bizim əlimizdə imkanlar yoxdur. Ona görə biz bu məsələləri araşdırmadan qərar qəbul etməliyik. Və edilən qərarın da hansı əsaslarla qəbul edilməsinin də elə bildiyim ki, hüquqi cəhətdən əsaslandırılmış bir məsələsi olmadı. Elə sadəcə olaraq elan elədi ki, Samuçı rayon məhkəməsi düzgün qərar çıxardı. Hər halda ölkədə baş verən hadisələr, bu cür proseslər Azərbaycan insanını, mən hesab edirəm ki, sındırmağa, Azərbaycan insanını hərəkət fəaliyyətini məhdudlaşdırmağa, Azərbaycan insanının azad düşüncə tərzinə bir zərbədir, vicdan azadlığına, söz azadlığına bir zərbədir və bunların qarşısı alınmalıdır. Bunun qarşısı alınmasa, mən hesab edirəm ki, biz heç nə qələbə əldə edə bilməyəcək. Mən hər iki tərəfə, istər Avropada fəaliyyət göstərən bizim o gənclərimizə, istərsə Azərbaycan dövlətinin başında duran və bunlara adekvat cavab verməyə hazırlaşan insanlarımıza müraciət edirəm ki, bu cür mübarizə üsulu ola bilməz, bunlara son qoymaq lazımdır. Qarşılıqlı addımlar atılmalıdır, qarşılıqlı şəkildə güzəştlər olmalıdır və bir-birinizə qarşı. Nə dövlət rəhbəri təqdirdad olunmamalı, təhqir edilməməlidir, nə də ki, o insanların onlara dəxil olmayan qohumları, əqrabı cəzalandırılmamalıdır. Bunlara bir yol tapılmalıdır və bu istiqamətdə getməlidir işlər. Bəli, kim hansısa qanuna uyğun şəkildə fəaliyyət göstərmirsə cəzalandırılmalıdır, dövlət bunun haqqında tədbirlər görməyə borçludur və eləməlidir. Amma əks tərəfdə, kiminsə 18 yaşını keçmiş adamın verdiyi ifadəsinə görə ona aid olmayan qardaşının, bacısının, qohumlarının, digər şəxslərin cəzalandırılması məsələsində son qoyulmalıdır. Çünki bu, dövlət adına, yenə təkrar edirəm, hüquq adına xələl gətirən məsələlərdir. Xələl gətirən məsələlərdir və əsaslar olsun ki, bu artıq spesifik bir xüsusiyyət özündə hal alır, kəsb eləyir və aşağıda olan polis orqanlarında işləyən insanlarımız, orada şərəfli bizim polislərimiz də var, bu üsuldan özlərinə dividend qazanmaq istəyirlər və bu üsuldan özlərinə rütbə almaq istəyirlər, hakimiyyətin yuxarı eşalona qalxmaq istəyirlər. Və bunun da qarşısı alınmalıdır ki, bu üsuldan insana rütbə verilməz, bu insanın vəzifəsi qaldırılmaz və bunlara son qoyulmalıdır. Və mən insanın sifətinə baxdım, onun döyülməsi ilə bağlı olan məsələlərə
Mən nəzər buna da son qoyulmalı ki, yəni insan çox normal bir insan idi. Danışıqlarından hiss olunur ki, xeyli əzab veriblər. Hələ indinin özündə də danışıqların özündə belə ağrıları mən hiss eləyirdim. O ağrıları öz sümüklərimdə, öz canımda hiss eləyirdim. Öz balam kimi yanaşdım mən onun ağrılarına. Və istəməzdim ki, bizim Azərbaycan xalqının heç bir övladı, heç bir balası bu şəkildə saldırılsın. Və prezident təkcə hansısa bir partiyanın sədri olmayaraq, ümumilikdə Azərbaycan vətəndaşının hər birinin prezidenti kimi bu məsələlərə müraciət bildirməlidir. Onun hansı partiyada olmasından asılı olmayaraq, hansı partiya xidmət eləməsindən asılı olmayaraq, bütün vətəndaşlara eyni gözlə baxmalıdır, ayrı seçkilik eləməməlidir. Və bu cənab prezidentin mən isə bilirəm ki, həm konstitusiya ilə üzərinə götürdüyü öhdəliklərdən, həm də Allahın ona verdiyi, yəni bu boyda, yəni dadını ərmağın edilmiş məsələlərdən istifadə edərək bu tendensiyalara son qoyulmalıdır və xüsusi olaraq mən prezidentdən bir daha xahiş edirəm ki, bu cür tendensiyanın aparılmasının qarşısını alsın. Çünki qarşısı alınmasa, aşağıda bizim insanların, istər ziyalılarımızın, istər hüquqşünaslarımızın iradəsi o qədər güclü deyil ki, cənab prezidentin bu sözləri deyə bilsinlər. Onlar deməyəcəklər, deyəcəklər ölkədə hər şey yaxşıdır, hər şey gözəldir, cinayət hadisəsi baş verir, bu şeylər gedir. İnanıram ki, bu da bizi daha da pis vəziyyətə salacaq. Allah bütün yatanların qapısını açsın. Allah hakimiyyətdə olan insanlara insaf versin, cəzası olan adamlara, cəza törədən adamlara cəza versin, amma cəzasızların bu cür cəzalandırılmasının son qoyulsun bu tendensiya.